Məlumat vermək istəyirəm ki, bugün təxminən saat 12:10 radələrində Ulduz Nərimanov mənzilində aralıq kabelində baş vermiş qısa qapanma nəticəsində təmas reysinə gərginliyin verilməsində kəsinti yaranıb. Sadə dillə desək, yəni Bakı metropoliteni qatarlarının hərəkətinin əsas təminat verici qüvvəsi elektrik enerjisi olduğu üçün yüksək gərginlikli elektrik enerjisinin verilməsi kəsilib və bu səbəbdən həmin Ulduz Nərimanov mənzilində qatarların hərəkət etməsi mümkün olmayıb. Ümumiyyətlə qeyd edim ki, texniki insident nəticəsində hər hansısa bir insan itkisi olmayıb. Sərnişinlərimizin sağlamlığı, ümumiyyətlə sərnişin təhlükəsizliyi Bakı metropoliteni üçün prioritet vəzifələr olduğu üçün, eləcə də Bakı metropoliteni normativ tələblərinə uyğun olaraq dərhal müvafiq tədbirlər görülüb. Birinci növbədə bütün stansiyalarımızda istisnasız olaraq sərnişin axını, sərnişin hərəkətinin tənzimlənməsi ilə bağlı müvafiq təlimatlar verilib. Sərnişinlərimizin rahatlığı üçün onların müraciətlərinə diqqət edilməsinə xüsusi önəm verilib. Bundan əlavə olaraq təbii ki, dərhal texniki araşdırma üzərində işlərə başlanılıb. İlkin verdiyim məlumat artıq budur. Amma bütün məsələlər texniki müstəvi üzərində xüsusi qaydada araşdırılacaq. Bütün versiyalar təhlil ediləcək. Bakı metropoliteni üçün həmişə olduğu kimi bugün də texniki məsələlərin tam şəffaf və açıq olaraq ictimaiyyətə bildirilməsi prioritet vəzifə olaraq qalacaq. Onu xüsusi qeyd edim ki, bu hadisə baş verən anda Bakı metropoliteni xətlərində 30 qatar olub. Onlardan cəmisi 4-ü tuneldə olub və sərnişinlərin təxliyəsi Bakı metropoliteni normativlərinə uyğun olaraq ən qısa müddətdə uğurla həyata keçirilib. Hər hansısa bir sərnişin şikayəti, hər hansısa bir sərnişinin özünü pis hiss etməsi ilə bağlı müraciətlər daxil olmayıb. Bununla belə Bakı metropoliteni bununla da əlaqədar preventiv tədbirləri görmüşdü. Hadisənin araşdırması yaxın günlərdə tamamilə müfəssəl olaraq təmin olunacaq və bununla bağlı ictimaiyyətə əlavə məlumatlar veriləcək. Onu da bildirim ki, Bakı metropoliteni xətlərinə gərginliyin bərpa olunması 2-yə 14 dəqiqə işləmiş təmin olunub. Daha sonra 15:00-a qədər Bakı metropoliteni xətlərində qatarların hərəkətinin tənzimlənməsi, yoxlanması tədbirləri tam təmin olunub və saat 15:00-dan etibarən sərnişinlər qəbul olunub. Hal-hazırda Bakı metropoliteni normal qrafiki üzrə hərəkət cədvəlinə uyğun fəaliyyətini davam etdirir. Bütün stansiyalar istisnasız olaraq sərnişinlərə xidmət göstərir. Ümumiyyətlə bu hadisə nəticəsində Bakı metropoliteninin bütün araşdırmasının şəffaflığının bir daha qeyd edirəm ki, tam təmin olunacaq. Bu hadisənin təkrarlanmaması üçün xüsusi diqqət yetiriləcək və artıq bununla əlaqədar olaraq ilkin tədbirlərlə bağlı tapşırıqlar səsləndirilib.